Qlobal iqlim hədəfinə nail olmaq istəyiriksə, Ukraynadakı vəziyyəti həll etməliyik. Bunu Ukraynanın ətraf mühitin mühafizəsi və təbii sərvətlər naziri Svetlana Grinçuk COP29 çərçivəsində Ukrayna pavilyonunda keçirdiyi mətbuat konfransında deyib. Biz dəhşətli vəziyyətin təbii və ekoloji fəsadların qarşısını almağın, ekoloji təhlükəsizliyi təmin etməyin çox vacib olduğunu vurğuladıq. Bu təkcə Ukrayna deyil, həm də dünya ictimaiyyəti, beynəlxalq ictimaiyyət üçün də önəmlidir, deyə xanım nazir vurğulayıb. Svetlana Grinçuk Rusiyanın apardığı müharibənin iqlimə təsiri barədə danışıb. Bizdə hər gün meşə yanğınları olur, su və torpaq ehtiyatlarımız gündəlik çirklənir. Bu isə əlavə emisiyaların yaranması deməkdir. Bu gün burada COP-da karbon emisiyalarının azalmasını, yeni texnologiyaları, eyni zamanda elektrik enerjisi olmayan Ukrayna dövlətini müzakirə etmək çox qəribədir. Cəmi 2 gün əvvəl Rusiya bizim enerji infrastrukturumuza kütləvi şəkildə hücum etdi. Dünən Ukraynanın ən böyük şəhərlərindən olan Odessa-da elektrik enerjisi kəsilib. Bir çox insan işıqsız qalıb. Burada olmaq iqlim məsələsini, beynəlxalq ictimaiyyətin gələcəyini müzakirə etmək həqiqətən qəribədir. Müharibə Ukraynanın 3 milyon hektardan çox meşəsini məhv edib.